Prezident İlham Əliyev Rumuniyan energetika naziri Sebastian Ion Burdujanı qəbul edib. Görüşdə iqtisadi və ticarət əlaqələrinin genişləndiyinə toxunulub. Ötən il ticarət dövriyyəsinin daha əvvəlki illə müqayisədə təqribən 30% artaraq 670 milyon Amerika Birləşmiş Ştatları dollarına çatdığı qeyd olunub. İnvestisiya sahəsində də əməkdaşlığın möhkəmləndiyi bildirilib. SOCAR-ın Rumuniyada çox aktiv fəaliyyətinə toxunularaq onun bu ölkənin yanacaq bazarında kifayət qədər əhəmiyyətli yer tutduğu dığa diqqətə çatdırılıb